Salam, 39. teste baxaq. S-in bərabərdir 2 n vurulsun n minus 1 düsturu ilə hesablanan ədədi silsilədə A7-ni tapın. A7 bərabərdir sual. A7-ni tapmaq üçün biz bilirik ki, A7 bərabərdir S7 çıxılsın S6. S7-ni tapaq. S7-ni tapmaq üçün burada n-in yerinə 7 yazacaq. 2 vurulsun 7 vurulsun 7 minus 1. Bax, n-in yerinə 7 yazdıq. O da bərabərdir. 2-ni 7-yə vururam 14. 7-dən 1 çıxıram 6. 6-nı 14-ə vururam 84. İndi isə S6-nı tapaq. S6 bərabərdir. 2 vurulsun 6 vurulsun. N-1 yəni 6 çıxılsın 1. Bərabərdir 6-nı 2-yə vururuq 12. 6-dan 1 çıxırıq 5. 12-ni 5-ə vururuq 60. Gətirib yazırıq yerinə. S7-imiz nə oldu? 84. S6-mız nə oldu? 60. Çıxıram 24. 39-un cevabı 24. Y variantı. 40 da 39 tipidir. Eynidir. 41-ə baxaq. Ədədi silsilədə deməli S9 bərabərdir 72 olarsa A5 bərabərdir sual. S9-u açaq. S9 nəyə bərabərdir? 2A1 plus 8D bölək 2 vıraq 9. Yəni vıraq N yəni 9. S9-un yerini 72 yazıq. 72 bərabərdir. Mikrosite 2. Burada isə birinci. Bax, A5-i açırıq. A5 nəyə bərabərdir? A1 plus 4D-yə bərabərdir. Bunu yadımızda saxlayırıq. Bizdən də bunu soruşur. Buradan 2-ni çıxarsam ördəzə xaricinə qalır A1 plus 4D. Burası 9. Bax, bu 2-lər ixtisar getdi. Qaldı 72 bərabərdir. A1 plus 4D. Fikir verin A1 plus 4D A5 deməkdir. Yəni yazıram A5. Burası 9. Buradan A5-i axtarırım. A5 bərabərdir. 72-ni bölürəm 9-a. O da edir. A5 bərabərdir. 8. 41-in cavabı 8 etdi. C variantı. 42 də 41 tiplidir. 43-ə baxaq. Deməli, A3 plus A4 plus A5 bərabərdir 18 olarsa A4 bərabərdir. Sual. Burada bir-bir açırıq. A3-ün yerinə yaza bilərəm. A1 plus 2D. A4-ün yerinə yaza bilərəm. A1 plus 3D. A5-in yerinə nə yaza bilərəm? A1 plus 4D. Bərabərdir 18-ə. A1-ləri toplayaq. 1A1 ikisi. Bu da 3. 3 dənə A1-imiz var. Plus 2D, 3D, 4D. Bilir 9 dənə də D-imiz var. Bərabərdir 18. Hər tərəfi bölürəm 3-ə. A1 plus 3D bərabərdir 6. Bax, bu 3-ə böldüm. Bu 9-ü 3-ə böldüm. 3 elədi. 18-ü 3-ə böldüm. 6 elədi. Fikir verin. A1 plus 3D aldım. A1 plus 3D nə deməkdir? A4 deməkdir. A4-ün açılışı nədir? A1 plus 3D. Bizdən aldıq 6. Bizdən də A4-ü soruşurdu. Bax, aldıq 6. 43-ün cavabı D variantı. 44-ə baxaq. S17 bərabərdir 34 olarsa A4 plus A10 plus A13'ü tapın sual. Deməli, S17 nəyə bərabərdir? S17-nin yerini yaza bilərəm. 2A1 plus 16D bölək 2 vıraq 34. Yenə də bax, buradan 2-ni mörtəzə xaricində çıxartmaq olar. Vıraq, enimiz 17-dir. Burada 17. Bax, burada S17-nin yerinə 34 verirlər. Yazıram S17-nin yerinə 34 bərabərdir. Hər tərəfi 2-yə bölürəm. Bax, 2A1 2-yə bölürəm, bilir A1. 2-ni mörtəzə xaricində çıxartmaq olar, yenə deyim. Və yaxud elə bir dəfəmlikdə bölmək olar. 16-nı 2-yə bölürəm, 8-dir. Vurulsun 17. Buradan alıram A1 plus 8 dənədir. Bax, hər tərəfi 17-yə bölürəm. 17-ni 17-yə bölürəm. 1, 34-də 17-yə bölürəm, 2. Deməli, A1 plus 8-dir, 2-dir. A1 plus 8-dir, nəyin açılışıdır? Bax, A9-un açılışıdır. A9 bərabərdir A1 plus 8-dir. O da bərabər nəyə? 2-yə. Bunu yadımızda saxlayaq. Yazırıq, bir qıraqda qeyd edirik. İndi bax, burada açırıq. A4 nəyə bərabərdir? A1 plus 3D-yə. A10 nəyə bərabərdir? A1 plus 9D-yə. A13 nəyə bərabərdir? A1 plus 12D-yə. Bərabər A1-ləri toplayaq. 1, 2, 3, 3 dənə A1-im var. Üzərinə gəlirəm. 3D, bu da 9 eləyir. 12D, 12D-nin üzərinə 12D gəlirəm. Eləyir 24D. Buradan 3-ü çıxardıram mötəzi xaricinə. 3-ü çıx
kaldıra Mürteza kardine. Ne kadar? A1 plus 8'di. Buradan 3'ü çıkarttım. 3'ü çıkarttım. A1 kaldı. 24'ten 3'ü çıkarttım. 8 kaldı. Fikir verin. A1 plus 8 diye nerede? 2. Getirin burada yazarım yerine 2. 3 vurulsun. 2 elir 6. 44'ün cevabı 6. C varyantı. 45'e bakalım. A4 beraber 12. A7 beraber 18 olarsa 13 10 haddinin cevabı yani S10'u soruşur beraber sual. S10 neye beraberdi? S10 beraberdi. 2A1 plus 9D bölü 2 bırak N yani 10. Burada 2 ile 10 ihtisar edirəm. 5 kalar. İstəyirəmsə yazıram. 2A1 plus 9D vurulsun 5. Bunu bildik. Bizə nə lazımdır? Bizə D lazımdır. A1 lazımdır. D'nin tapılma qaydasını, bak bu qayda daha yaxşıdır. D B'ye beraber. Yukarıda yazıram. A7 çıxılsın. A4. Aşağıda yazıram. Bak 7'den 4'ü çıxırım. 7 çıxılsın. 4. Beraberdi. A7'm necədir? 18. Çıxılsın. A4 necədir? 12. Ne indeksler çıxıram? Bak bu indeksler. 7'den 4 çıxıram nədir? 3. 18'den 12 çıxdı. Nələdir? 6. 6'ını böldüm 3'e. Cevab 2. Demek benim D'im 2'dir. A1 de tapmaq lazımdır bizə. A1'i tapaq. A1 neye beraber? Demek ki, belə tapa bilərəm. Yazıq. A4 beraberdi. A1 plus 3D beraberdi. A4'üm neçədi? 12. Yazıram 12 beraberdi. A1 plus. D'im neçədi? 2. 3'ü vururam 2'ye. 6. Buradan alıram A1 beraberdi. 12'den 6'sını çıxıram. 6. A1 de aldım. 6. Getirim yazıram yerine. Beraberdir. 2 vurulsun A1 yani 6 üzerine gelirim 9 vurulsun diye yani 2. Mürtezaya bağlayırım vurulsun 5. 2'ni 6'ya vururam nedir? 12 üzerine gelirim 9 2'ye vururum 18. Şimdi 12 ile 18'i toplayıram. Gelir 30. 30'u da 5'e vururam gelir 150. Cevap A variantı.